Xeyir olsun dostlar. Xoş gördük hər birinizi. Mən sizi Savalan qəsəbəsindən Davud marketə yaxın ərazidə 2 sot torpaq sahəsində gördüyünüz bu evi təqdim eləyəcəm. Bu ev 4 deməli 120 kvadratdır, 4 otaqdır, 2 sot yarım torpaq sahəsindədir. Dostlar, indi həyətin göstərəcək operatoru baxın. Deməli evimiz 8 daş kürsü iləndir. Çox geniş proyektdir. Kombi stili sistemi, padvalı dostlar. Dörd tərəfi hasarlanıb. Burada gülçə əkməyi yeri var. Həyətdə su linası var. Orada padvalı var dostlar. Evin böyründən keçməyə bax. Evin böyrünə keçmək üçün yeri var dostlar. Pləkan abisovka ilə üzlənib. Abisovka ilə üzlənib dostlar. Baxın. Evin koridoru çox genişdir, zəhmət olmasa. Bura çıxanda evin əhatəsini göstərərsən. Əhatə hamısı yaşayışdır. Baxın əhatəyə. Burada evin, dostlar, koridor hissəsidir. Sağ əlimizdə mətbəx yerləşir. Sol əlimizdə zal yerləşir. Bir yataq otağı yerləşir, dostlar. Zalımız çox genişdir, çox gözəldir. Pəncərəsi enli pəncərədir, şəbəkədir, dostlar. Bura zalımızdır, görürsünüz. Zalda da gözəl aboylardan istifadə olunub. Orada mətbəxi görsədin. Mətbəxin də pəncərələri şəbəkədir və enli pəncərədir. Kuxuna mebeli, yığılmaq üçün kafellər vurulub, kombi stili sistem var. Çox gözəl aboylardan istifadə olunub. Tavanı çox gözəl standarta uyğun yığılıb. Dostlar, burada da bir dənə yataq otağı var. Otaqlar genişdir, dostlar. Burada iki dənə yataq otağımız var. Bunlar da böyük yataq otağıdır. Baxın, pəncərələr hamısı öz həyətinə baxır. Yeni boylardan istifadə olunub. Əhatə hamısı, dostlar, yaşayışdır. Əhatə yaşayışdır. Qapılar hamısı standarta uyğun yeni qapılardır. Dostlar, bu da bizim üçüncü yataq otağımızdır. Yəni çox genişdir, çox gözəl aboylardan istifadə olunub, dostlar. Çox gözəl aboylardan istifadə. Bu da sanitar qovşağıdır, görürsünüz. Sanuzel, sanitar qovşağı ikisi bir yerdədir. Dostlar, evin koridoru da genişdir. Qiyməti 88 min manatdır, paket kupçadır və əhatə hamısı yaşayışlıdır. 28 nömrəli məktəbə, 139 nömrəli marşruta yaxın ərazidə yerləşir. Bu ərazidə başqa evlərimiz var. Ev istəyən müştərilərimiz bizə zəng eləyə bilərsiniz. 055 ilə 557 57 15, 055 ilə 501 57 15 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Allah hər kəsə gözəl ev eşiyi qismət eləsin inşallah. Bu intiqamındır.